Bugünkü dərsimizin mövzusu məlumatların qurulmasıdır. Mən fikirləşdim ki, bir-iki dərs funksiya mövzusundan kənara çəkilək və başqa mövzuları nəzərdən keçirdək. Gələn dərs funksiya mövzusuna qayıdacağam. Bugünkü məşğələdə isə Excel faylının qorunması haqqında danışacağıq. Ümumiyyətlə, Word proqramında keçdiyim hamısı Excel proqramında şamil olunur. Sadəcə olaraq burada məlumatın qorunması biraz genişdir. Yəni burada həm vərəqi, yəni listi qorumaq olar, həm də faylın özünü, yəni kitabı. Rus dilində kniga gedir, ingilis dilində book gedir. Qorumaq olar. Gəz bax, görək bunu necə eləmək olur. Və belə bir cədvəlimiz var, belə bir vərəqdir, list 1. Gəz bu məlumatları qoruyaq. Birinci variant vərəqi qorumaqdır, yəni listi qorumaqdır. Keçirsiniz Recension tabına, ingilis dilində gedir review. Və buradan защитить list əmrini seçirsiniz, yəni vərəqi qoru. Bu əmri seçən kimi və OK düyməsini basan kimi, burada OK düyməsini basan kimi, burada yazılacaq ki, снять защиту lista, yəni müdafiəni götür əmri gələcək. İndi bunu eləyəcək. Bu pəncərə açılanda burada görürsünüz, birinci sətirdə yazılıb ki, защитить list содержимое защищаемых ячеек. Yəni vərəqi müdafiə edə. Və burada yazılır ki, parol. Yəni parolu verib müdafiə edə bilərsiniz vərəqi. Bunu birazdan keçəcəyim. Amma müdafiəni parolsuz eləmək olar. Burada görürsünüz, müəyyən əməliyyatlar var. Hansı əməliyyatın qabağında quş işarəsi durubsa, həmin əməliyyatları vərəqdə eləmək olar. OK düyməsini basandan sonra. Əgər quş qabağında yoxdursa, həmin əməliyyatları yerinə yetirmək icazə verilir. Gəl OK düyməsini basaq və bura fikir veririz. Göz dəyişdi. Снять защиту lista. Yəni bu əmri basan kimi müdafiə yığışdırılır. Gəl burada seçək sətirləri. Görürsünüz, icazə verir. Sütunları seçək. Görürsünüz, icazə verir. Amma gəl bir şey indi yığaq. Görürsünüz, icazə vermir. Gəl bu sütununu yox eləyək. Görürsünüz, icazə vermir. Sütunda olan məlumatı silək, icazə vermir. Yəni nə eləsəz, sistem sizə icazə verməyəcək. Müdafiəni yığışdırmaq istəyirsiniz, basırsınız və müdafiə yığışdı. Görürsünüz, yenə də əmr gəlir, защитить list, yəni müdafiə elə vərəqi. Nə istəyirsiniz yığa bilərsiniz. Bax, yığdınız, görürsünüz. Sütunu yox eləyə bilərsiniz. Artıq müdafiə yoxdur. Gəl qaytaraq əməliyyatı daha. Eyni əməliyyatı ikinci üsulla da eləyə bilərsiniz. Buradan yox. Buradan da eləyə bilərsiniz. Tutalım ki, siz burada durubsuz. Da bura keçmirsiniz. Qoyursunuz vərəqin üstünə, sağ düyməni basırsınız və buradan защитить list. Yəni eyni əmrdir. Görürsünüz, eyni pəncərə açılır. Gəlin buradan iki əməliyyat icazə verək. Stavku stolpçov, bir də udalение stolpçov. Yəni sütunların burada yerləşməsi və yox edilməsi. Bu iki əməliyyata icazə verilir. İndi fikir verir. Bura bir dənə sütun qoyaq. Qaraldırıq. Sağ düyməni basırıq. Stavit. Görürsünüz, sütun gəldi. İndi bu sütunu yox eləmək istəyirik. Udalить, yəni yox etmək. Görürsünüz, sistem icazə vermir. Və yazır ki, bu sütunda bloklanmış xana var. Halbuki biz heç bir xananı bloka salmamışıq. Amma sistem isə deyir ki, burada bloklanmış xanalar var. Nəyə görə bu belə olur? Gəl, indi müdafiəni yığışdırın. Və burada fikir verirsiniz. Gəl, bu sütunu da yığışdırın. Və burada fikir verirsiniz. Keçirik, format keçirik. Buradan da eləmək olar, buradan da eləmək olar. Sağ düymə ilə. Keçirik. Защита
bölməsinə, müdafiə bölməsinə və burada görürsünüz защищаемая ячейка. Qabağında quş durub. Yəni müdafiə olunan xana. Sistem avtomatik bütün xanaları müdafiə edir. Ona görə də biz sütunu yox edə bilmirik. İndi necə eləyək ki, tutaq ki, həmin sütunu yox edə bilək. Belə bir əməliyyat aparırıq. Fikir verirsiniz. Bir dənə sütun qoyaq bura. Bura sütun yerləşdirdik bura. Bundan sonra keçirik həmin səhifəyə və buradan quşu yığışdırırıq. Защищаемая ячейка. Qabağında quş yoxdur. Artıq bu sütunda olan xanalar müdafiə olunmur. Okey. İndi basırıq защитить list, yəni müdafiə ilə vərəqi. Görürsünüz, həmin əməliyyatlar durur. Okey. İndi burada bir dənə sütun yaradaq. Tamam ki, burada. Sistem icazə vermişik də. Sütun qoymaq. Bax, görürsünüz, yerləşdi. İndi bu sütunu yox edirik. Görürsünüz, icazə vermir sistem. Çünki burada bloklanmış xanalar var. Amma burada sistem icazə verəcək yox eləməyə. Çünki orada bloklanmış xanalar yoxdur. Əvvəlcədən o quş işarəsini yığışdırmışdır. Gəlsin müdafiəni yığışdıraq. Bu sütunu da yox eləyək. Və burada axırıncı əməliyyata baxaq. Siz bu quşları da yığışdıraq. Və axırıncı əməliyyata baxaq parolla. Yəni vərəqi parolla müdafiə edirik. Heç bura baxmırıq. Yığırıq parol tutan 1, 2, 3. Okey. Və təsdiq edirik parolu 1, 2, 3. Okey. Sənədi bağlayırıq. Sənədin adı dərs 22 məlumatların qorunması. Bağlayırıq. Yaddaşda saxlayırıq. Və yenidən açırıq. Dərs 22 məlumatların qorunması. Görürsünüz. Nə eləmək istəyirsiniz, sistem sizə icazə vermir. Yoxdur heç nə. Müdafiəni götürmək üçün basırız burada снять защиту listə, yəni müdafiəni yığışdır və parol yığırız. Əgər parol səhvdirsə, sistem sizə deyəcək ki, parol səhvdir. Yenidən əmri yerinə getirirsiniz və düz parol yığırsınız. Sistem açıldı. Görürsünüz, burada əmr dəyişdi və nə istəyirsiniz artıq eləyə bilərsiniz. Amma təkrarlayıram, bu parol yalnız bu vərəqədir. Görürsünüz. Bu vərəqdə nə istəyirsiniz eləyə bilərsiniz. Gəliz bir də həmin əmri təkrarlayaq. Fikir verirsiniz. Bağlayırıq. Sənədi açırıq. Parol yığaq 1, 2, 3. Təkrarlayırıq 1, 2, 3. Bağlayırıq. Yaddaşda saxlayırıq və yenidən açırıq. Görürsünüz, icazə vermir. Gecə bu bir vərəqə. Burada nə istəyirsə eləyə bilərsiniz. Görürsünüz. Yəni parol yalnız bu vərəqə qoyulur. Sizdə burada 10 dənə də vərəq ola bilər, amma parol yalnız bu vərəqə işləyəcək. Əgər bütün vərəqləri qorumaq istəyirsinizsə, onda parolu kitaba qoymaq lazımdır. Yəni ümumi fayla qoymaq lazımdır. İndi birazdan onu keçəcəyəm. Gəl indi belə bir əməliyyatla baxaq. Защитить книгу. Yəni kitabı müdafiə elə. Amma bu tam kitabı müdafiə eləmir. Yəni bu kitabın elə bil ki strukturunu müdafiə edir. Fikir verirsiniz. Vərəqə baxsaq görürsünüz. Yeni vərəq yarada bilərsiniz. Vərəqi yox eləyə bilərsiniz. Adını dəyişə bilərsiniz. Yerini dəyişə bilərsiniz. Sonra rəngini dəyişə bilərsiniz. Amma buradan bu əmri verirsiniz. Bu əmr işləmir.
2010-cu versiyadan sonra bu əmr işləmir. Strukturu müdafiə eləsəz, parol da qoya bilərsiniz. Amma belə eləsəz, quş qoyursunuz bura, strukturu müdafiə elə, fikir verirsiniz. Həmin əmrlər itir. Görürsünüz, boz rəngdədir. Bir dəfə basanda artıq əmrlər yerinə gəlir. İndi baxaq görək bütün kitabı necə müdafiə eləmək olar. Əgər bütün kitabı müdafiə eləmək istəyirsinizsə, keçirirsiniz fayl tabına və burada защита kniги var. Mən bir şey də sizə deyim, burada fikir verirsiniz. Görürsünüz bu iki əmrə. Защитить текущий list, защитить strukturu kniги. Yəni aktiv olan vərəqi müdafiə elə və kitabın strukturunu müdafiə elə. Bu iki əmr və bu iki əmr. Və bu iki əmrə identikdir. Yəni eyni şeydir. Buradan da elə bilərsiniz, oradan da elə bilərsiniz. Bütün kitabı müdafiə edirik. Keçirik bura. Защита kniги, kitabın müdafiəsi, yəni faylın müdafiəsi. Və burada bu əmri seçirik, ikinci əmr. Zashifrovать с использованием пароля. Yəni parol qoy bütün kitaba, yəni bütün fayla. Belə parol qoyuruz. 1, 2, 3. Okey. Bir də qoyuruq 1, 2, 3. Okey. Və bağlayırıq sənədi. Dərs 22 məlumatların qorunması. Yaddaşda saxlayırıq və yenidən açırıq. Sistem sizdən parol istəyir. Səhv yığsaz və yığırıq 7, 8, 9. Sistem sizə deyir ki, parol düz deyil. Bir də açmalısınız sənədi və burada yığırız 1, 2, 3. Sənəd açıldı. Kitabın müdafiəsi üçün ikinci variant da var. Yəni bunu belə eləmək olar. Müdafiəni belə də yaratmaq olar. Fayl. Həmin faylı başqa adına yadda saxlayırıq. Yığırıq saxranit как. Bu əmri seçirik. Papkamızı seçirik. Və bu saytı və bu faylın adını qoyuruq, tutalım ki 2. Dərs 22 məlumatların qorunması 2. Amma saxranit, yəni yaddaşa göndər düyməsini basmamışdan əvvəl servis əmrini seçirik və buradan общий parametr, ümumi parametrlər əmrini seçirik və burada açmaq üçün parolu ləğv edirik. Sənədi dəyişmək üçün parolu qoyuruq. Tamam, yenə qoyuruq 1, 2, 3. Okey. Yenə də 1, 2, 3. Okey. Və sənədi yaddaşı göndəririk. Sənədi bağlayırıq. Və açırıq. İndi fikir verir, bizdə 2 dənə sənəd var. Dərs 22 məlumatların qorunması. Bu yalnız parollə açılır. Gəl baxaq. Yəni parolu bilməsə sənədi aça bilməyəcəksiniz. Və ikinci sənəd dərs 22 məlumatların qorunması. Burada biraz fərq var. Parolu bilsəz aça bilirsiniz, amma parolu bilməsəz də aça bilərsiniz. Только для чтения, yalnız baxmaq üçün, oxumaq üçün. Görürsünüz, sənəd açıldı, amma burada heç bir dəyişikliklər edə bilməzsiniz. Daha doğrusu dəyişikliklər edə bilərsiniz. Tutalım ki, bax, sütunları yox edə bilərsiniz. Bir dəqiqə bura keçək. Burada vərəqin müdafiəsi var. Bəli, vərəqin müdafiəsi var. Gəl bura keçək. Burada görürsünüz, vərəqin müdafiəsi yoxdur. Burada nə istəyirsə eləyə bilərsiniz. Görürsünüz, yox elədiniz. Nəsə yığa bilərsiniz. Formatını dəyişə bilərsiniz. Görürsünüz, nə istəyirsə eləyə bilərsiniz. Şriftini dəyişə bilərsiniz. Belə olsun. Ölçüsünü dəyişə bilərsiniz. Amma yaddaşa göndərmək istəsəz, görürsünüz, sistem sizə xəbərdarlıq eləyir ki, bu faylı yaddaşa göndərə bilməzsiniz. Yəni dəyişiklikləri yaddaşda saxlaya bilməzsiniz. Çünki fayl yalnız oxumaq üçün açılıb.
yəni baxmaq üçün açılıb. Əgər yaddaşda saxlamaq istəyirsə, həmin faylı, yəni kitabı başqa ad altında saxlaya bilərsiniz. Və ümumiyyətlə sənəd açılanda sizə xəbərdarlıq gəlir ki, burada görürsünüz. Только для чтения, yalnız oxumaq üçün. Bir də qayıdıram bu birinci vərəqə. Niyə burada əməliyyatları yerinə yetirmək mümkün deyildi? Çünki həm kitab parolla qorunur, həm də vərəqin özü parolla qorunur. Yəni buradan əvvəlcə gərək vərəqin parolunu yığasınız və yığışdırasınız ki, burada əməliyyatları yerinə yetirə bilərsiniz. Yəni bu vərəq elə bir ki, 2 pilləli qorunur. Əvvəlcə sənədin parolunu yığmalısınız, sonra vərəqin parolunu yığmalısınız. Bizim halda 2 parol eynidir, 1-2-3'dür. Amma siz tutalım ki, sənədə, yəni kitaba bir parol verə bilərsiniz açmaq üçün, vərəqə isə tamam başqa parol verə bilərsiniz. Burada isə vərəq müdafiə olunmurdu. Yalnız kitab müdafiə olunur. Bugünə bu qədər. Təşəkkürlər.